Salam, mənim adım Nihatdır. Mən J-School-da SE15 qrupunda təhsil alıram və bu gün sizə hazırladığım Telegram bot haqqında danışacağam. Bu botdan YouTube-dan aldığımız bir linkdən onun səsini, videosunu və AI-dan istifadə etmək olur. AI, yəni süni intellektdən istifadə etmək olur. Telegram vasitəsilə yüklədiyimiz video və səs faylları bura düşür və buradan env qovluğu açmışam. Bunlar Python-a qoşmaqdan ötürü istifadə olunur. Və burada səs fayllarımız var. Səs və video və AI istifadə etmək üçün kodlarımız var. İndi keçək Telegram botumuza. İlk öncə start veririk. Enter vururuq və bizə 3 seçənək sunur. Burada AI-dan, videodan və yaxud da audio hissəsindən istifadə edə bilərik. Biz ilk öncə videonu sınaq eləyək. Linkimizi atırıq və bir müddət gözləyirik. Və bizə videomuzu qaytardı. İndi isə keçək audio hissəsinə. X-də vururuq və təkrardan audio vururuq. Sonradan isə linkimizi təkrar yollayırıq və bunun bizə səsini qaytarmasını gözləyirik. Və bizə səsini qaytardı. Əgər AI-dən istifadə etmək istəyiriksə, yenə X-də vururuq. Aşağı gəlib AI-ı seçirik. Məsələn, bir söz yazaq. Gördüyünüz kimi AI-mız da işlək vəziyyətdədir. Bunun kimi botlar, oyunlar və proqramlar yaratmaq istəyirsinizsə, sizə J-School-u tövsiyə edirəm.